Xəzər dənizinə birbaşa çirkab sularını axıdan şəxslərə və təşkilatlara qarşı Ekologiya və Təbii Sərvətlər Nazirliyi sanksiyalar tətbiq edəcək. Qurum Xəzər dənizində çirklənmənin qarşısını almaq məqsədi ilə tədbirlər planı təsdiq edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Daxili İşlər Nazirliyi Xəzər dənizində mövcud vəziyyəti yaxşılaşdırmaq, ekoloji tarazlığı bərpa etmək və çirklənmənin qarşısını almaq məqsədi ilə 2018-2020-ci illəri əhatə edəcək birgə tədbirlər planı təsdiq edib. Bunu CBC-yə müsahibəsində Nazirliyin İctimai Təşkilatlarla İş, Ekoloji Maarifləndirmə və Elm Sektorunun müdürü Umayra Tağıyeva deyib. Plana əsasən 2 gündür Xaçmaz rayonunun sahilyanı ərazilərində reydlərə başlanılıb. Nazirlik Xəzər dənizini çirkləndirən məişət tullantılarını təmizlənmədən Xəzər dənizinə axıdanlara xəbərdarlıq edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi problemin vacibliyini qeyd edərək, bütün qurumlara, bütün təşkilatlara, hüquqi və fiziki şəxslərə xəbərdarlıq edir ki, öz fəaliyyətlərini Azərbaycan Respublikasının qanunvericiliyə nə uyğun şəkildə həyata keçirsinlər. Bu sahədə tətbiq olunan qanunları pozan, Xəzər dənizinə birbaşa çirkab sularını axıdan şəxslərə qarşı, təşkilatlara qarşı nazirlik tərəfindən sanksiyalar həyata keçiriləcək. Sektor müdiri deyir ki, son vaxtlar birbaşa nazirliyə, eləcə də qaynar xəttə Xəzər dənizinin çirklənməsi ilə bağlı edilən müraciətlər çoxalıb. Buna görə nazirlik bütün sahil boyu ərazilərdə monitorinqləri gücləndirib. Məişət tullantılarının idarə olması haqqında qanunun tələblərini pozan şəxslər cərimələnir. Cərimələrin artırılması məsələsi də gündəmdədir. İctimaiyyəti qınağın, cəmiyyətin bu məsələlərdə barışmaz mövqeyinin nümayiş olunması da önəmli faktorlardan biridir. Buna görə də neqativ faktlarla biz qarşılaşanda mütləq həm cəmiyyət, həm dövlət təşkilatları səylərini birləşdirməlidirlər və əgər hər hansısa bir faktlarla bizim vətəndaşlar qarşılaşırlarsa və bizə müraciət etsinlər. Yaxın gələcəkdə cərimələrin dəfələrlə artırılması nəzərdə tutulur. Keçirilən monitorinqlərin nəticələri barədə ictimaiyyətə mütəmadi məlumat veriləcək. Nailə Həsənova, Elvin Hacəliyev, CBC.